30 illik həsrətə 44 günlük savaşla son qoyuldu. Uzun müddət düşmən tapdağında qalmış tarixi torpaqlarımızda indi yenidən qurma işləri görülür. Xəzər Xəbər Su Qovuşanda həyata keçirilən yenidən qurma işləri ilə yerində maraqlanıb. Matagizin adının dəyişdirilməsi ilə bu ərazilərə yeni ruh verildi. Prezident İlham Əliyevin tapşırığı ilə sürətli şəkildə yenilənən, müasirləşən, idman və turizm mərkəzinə çevrilən Su Qovuşanının bu dəfəki qonaqları media nümayəndələri idi. 44 günlük vətən müharibəsindən sonra işğaldan azad edilən tarixi torpaqlarımızda ilk idman yarışları Su Qovuşanda təşkil edildi. Təlim məşq toplantılarının Su Qovuşanda yeni bazası yaradılacaq ki, gələcəkdə bu idman növü ölkəmizdə daha da inkişaf etdirilsin. Mingəçevir şəhərindən gəlmişəm. Su Qovuşanda məşq keçirik. 2-3 həftə olar ki, yəni bizi çox ruhlandırır, bizə çox qürur verir. Milli Avar Çəkmə Federasiyasının baş katibi Fərhad Əliyev isə bildirib ki, avar çəkmə üzrə növbəti beynəlxalq yarış Su Qovuşanda keçirilə bilər. Hal-hazırda bizim planımızda beynəlxalq tədbir burada keçirməkdir və artıq tarixi may ayında bəlli olub. Su Qovuşanda su anbarının ətrafında müxtəlif turizm zonalarının yaradılması da nəzərdə tutulur. Buranın böyük turizm potensialı olduğundan burada böyük turizm imkanları da yaradılacaqdır. Dövlət başçısının tapşırığına əsasən sahil boyu ərazidə gəzinti yeri, iaşə obyektləri, otellər, o cümlədən turizm məlumat mərkəzinin də ərazidə yaradılması nəzərdə tutulub. Arxada gördüyünüz qədim belə deyim də tarixi hissə ki var Su Qovuşanın, o hissənin bərpası mövcud olan belə deyim müəyyən tikililərin bərpası nəzərdə tutulur. Qəsəbəyə yaxın vaxtlarda məcburi köçkünlər köçürüləcək. Bunun üçün qəsəbə ərazisində yerləşən fərdi yaşayış evlərinin bərpası həyata keçirilir. Hərbi əməliyyatlar zamanı dağıntılara məruz qalan fərdi yaşayış evlərinin bərpasına da başlanıbdır. Artıq qəsəbə ərazisində bir fərdi yaşayış evi tamamilə bərpa edilibdir. Nümunə kimi göstərmək olar ki, qəsəbə ərazisində yerləşən bütün yaşayış evləri bu şəkildə olacaqdır. Binanın ərazisinə su xətti, işıq xətti çəkilmişdir. Yol asfaltla üzlənmişdir. Su Qovuşan qəsəbəsində məktəbin təmiri planlaşdırılır. Məktəb 1 hektar ərazidə yerləşir. Bu arada Tərtər yarım stansiyasından Su Qovuşana və Talış kəndinə çəkilən izolyasiyalı xətt Azərişıq tərəfindən ilk dəfə tətbiq edilib. 110 kilovatlı Tərtər yarım stansiyasından Su Qovuşana və Talış kəndini elektrik enerjisi ilə təmin edilən yeni bir xəttimizdir. Hansı ki ilk dəfə olaraq izolyasiyalı kabeldən istifadə olub. Onda qeyd edeyim ki, bu məhz belə 35-04-də və izolyasiyalı kabeldən istifadə bu postsovet məkanında da ilkdir. Qeyd edək ki, Su Qovuşanda bütün işlər tam bitdikdən sonra sakinlərinin bura köçürülməsinə başlanılacaq. Şamxal Cəliloğlu, Loğman İsmayılov, Sənan Abdullayev, Xəzər Xəbər.